Nəzrimdəki ən tüvən kişilər. Atalıq yazıcımız Abduqadir Cəlaldinin sözü. Avazda Hunçem Rozi. Nəzrimdəki ən tüvən kişilər. İnsan turub, insanı yaratmağan kişilər. Ula heç kimni yaratmaydı. Ahri heç kimge yarmaydı. Kən qosaqlıq, qorqqanlıq emas. Belki yol qoyğanlıq. Qerindaşların bilen talaştın, sen yandın. Bıraq tayançın ketti. Ayalın bilen talaştın, sen yandın. Muhabbetin ketti. Yoldışın bilen talaştın, sen yandın. Bəxtin ketti. Dostların bilen talaştın, sen yandın. Sırdışın ketti. Şunu oylap baktın mı? En ahırda qattıq yeñilgini yenila sen boldun. Her vaqit kən qosaq əpuçan bol. Çünki hayatlıq qımar meydan emas. Ömür varaqlarının çoŋqur qetida saqlığın demeymen. Faqat dünyarınğa bir qatım musafir boğunumni unutma. Esinde bolsun. Sana bir adamın təlmirişi, hərgiz mu senden başqını tapalmağın emas. Belki seni hiçbirisige tən qılmağını.